Rusiyanın Müdafiə Nazirliyi Prezident Vladimir Putinin təqdim etdiyi heç bir müdafiə sistemi tərəfindən tutulmayan Xəncər adlı hipersonik raketin görüntülərini yayıb. Görüntülərdə MiG-31 tipli hərbi təyyarənin bir xəncər raketinə hədəfinə doğru atdığı görünür. Putin oxşarının hələ olmadığını anons etdiyi raket sınaqlardan da uğurla keçib. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin xəncər haqqında bir neçə gün bundan əvvəl federal toplantıda məlumat verib. O, raketin yeni, unikal və dünyada alternativinin olmadığını deyib. Putin raketin sürətinin işıq sürətindən 10 dəfə yüksək, eləcə də ərazinin bütün istiqamətlərinə manevr imkanına malik olduğunu bildirib. Xəncər 2000 kilometrdəki hədəfi vurmaq qabiliyyətinə malikdir.